Sürkan mə xoş gəldiniz. Bu gün sizlərin çox saylı xərclərini nəzərə alıb bu videonu çəkirəm. 3 4 5-i deyəcəm. Dostlar, amma cavablarını deməyəcəm. Sadəcə oxuyub tərcümə edəcəm. Unit 5 Hobbies dərsində 3-ü, 4-ü, 5-i. Dostlar, haydi onda 3-dən başlayaq. Let's go. His burnt feet are hurting him. Onun yanmış ayaqları onu incidir. The carpenter decides to make a puppet. Dülgər qərara gəlir ki, oyuncaq düzəltsin. The policeman cuts him by his nose. Polis onun burnundan tutur. He burns his feet. O ayaqlarını yandırır. He sleeps next to the fire. O alovun sobanın yanında yatır. Geppetto runs after him and can't catch the puppet. Dostlar, burada sırasını deyəcəksiniz dostlar. Geppetto runs after him and can't catch the puppet. Geppetto onun arxasınca qaçır. Amma onu tuta bilmir. Dostlar, keçirək tapşırıq 4-də. Burada da dostlar, bu verilən şəkillərdən hansına uyğun olduğunu deyəcəyik dostlar. Policeman, Geppetto və Pinocchio. He burns his feet. Dostlar, amma mən deməyəcəm. Bunu da siz özünüz tapmalısınız. Az qalsın deyəcəkdim. He burns his feet. O ayaqlarını yandırır. He eats some food. O bəzi yeməklər yeyir. O biraz yeməklər yeyir. He cuts him by nose. O onun burnundan tutur. He climbs in through the window. O pəncərənin üzərinə dırmaşır. He promises to make him new feet. O söz verir ki, ona yeni ayaq düzəldəcək. He runs after him and can't catch him. O onun dalınca qaçır, amma onu tuta bilmir. Dostlar, sizə demək istərdim, amma bunun sizə heç bir faydası yoxdur. Keçdi dostlar, tapşırıq 5-ə. 3-dən 4 mənə evə verilmişdi dostlar. İndi dostlar 5-dəyik. Burada da diyalogdur dostlar. Hello Emma. Salam Emma. Hello Liz. How are you? Salam Liz. Necəsən? Fine, thanks. Yaxşıyam, sağ ol. What are you reading? Sən nə oxuyursan? Is it a book about animals? O kitab heyvanlar haqqındadır. No, yox. It's a book of stories and tales. O kitab nağıllar və hekayələr haqqındadır. What's your favorite tale? Sənin sevimli nağılın hansıdır? It's the princess and the pea. Prinses və noxud. What's the tale about? Hekayə nə haqqındadır? It's about the prince and princess. O, prins və prinses haqqındadır. I think it's interesting. Mən düşünürəm ki, bu maraqlıdır. Where can I get it? Onu hardan tapa bilərəm? You can get it from the library. Sən onu kitabxanadan tapa bilərsən. I always take books from our school library. Mən həmişə kitabları məktəbin kitabxanasından götürürəm. Can I help you? Mən sənə kömək edə bilərəm. Yes, please. Bəli, zəhmət olmasa. Thank you very much.
Çok sağ ol. Teşekkür ederim, çok sağ ol. Dostlar, kanalıma abone olmayı, videoma like atmayı unutmayın dostlar. Sağ olun dostlar.